Dənizin kənarında ocaq qalıyırsınız. Çay, karavan, ocaq. Bu keyfi yalnız bizdən cəmi 30 manatdan başlayan qiymətlərlə karavan icarə götürərək eləyə bilərsiniz. Kebabınızı pişirirsiniz. Bu arada mangal verilir, samovar verilir. Samovar çaydır bu. Dənizin düz kənarı. Burada karavanımız var. Yaxınlaşın, gəlin bizim bu karavana və karavandan keyif alın. Karavanın içində hər bir şəraiti var. İndi karavanın içindən sizi tanış eləyim. Ocağımız da yavaş yavaş alışmağa başlayır. Biraz çayımdan içim, sonra keçək karavana. Baxın, karavanımız budur. Daxil oluruq içinə. Biraz böyüdüm ki, tam görə biləsiniz. Bu karavanın qonaq otağıdır. Eyni zamanda bu yataq olur. 4 nəfər yata bilir və eyni zamanda 6 nəfər burada rahatlıqla oturub yeməyini yeyə bilir. Suyu var daimi, qazı var, soyuducusu var burada. Bu kombisidir, isti olur karavan qəşəng. Bu əlavə 2 nəfərlik yataqdır. Və burada hamamı, tualeti var. Gördüyünüz kimi televizoru var və təbii ki, yenidən çıxırıq karavandan çölə. Gördüyünüz bu gözəl mənzərə düz dənizin kənarı. Siz də cəmi 30 manatdan başlayan qiymətlərlə gəlin bu gözəl mənzərədən zövq alın. Bizimlə əlaqə saxlayın.